Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Biz aşağı siniflərdə çevrə anlayışı ilə tanış olmuşuq. Çevrə, mərkəzi bucaq, göz, vətər anlayışlarını artıq bilirik. Bugünkü dərsimizdə biz bu anlayışları yada salacağıq. Bu anlayışlarla bağlı bir neçə teorem öyrənəcəyik. Teoremlərin tətbiqi ilə bir neçə məsələ həll edəcəyik. Gəlin əvvəlcə mərkəzi bucaq, göz, vətər dedikdə nə başa düşdüyümüzü yada salaq. Mərkəzi bucaq dedikdə nə başa düşürük? Təpəsi çevrənin mərkəzində olan bucağa mərkəzi bucaq deyilir. Bəs göz dedikdə nə başa düşürük? Çevrə üzərində götürülmüş iki nöqtə arasında qalan hissəyə göz deyilir. Deməli, çevrə üzərində hər hansı iki nöqtə onu iki göz ayırır. Bugünkü dərsimizdə siz gözlərin növləri ilə tanış olacaqsınız. Əgər bu iki nöqtə diametrin uc nöqtələri deyilsə, iki müxtəlif dərəcə ölçüsü olan qövs əmələ gəlir. Qövs AB bərabərdir bucaq AOB. Bu zaman əmələ gələn kiçik qövsü minor qövs də adlandırırlar. Minor qövsün dərəcə ölçüsü 180 dərəcədən kiçikdir və uyğun mərkəzi bucağın dərəcə ölçüsünə bərabər olur. Qövs ADB bərabərdir 360 dərəcə çıxılsın. Bucaq AOB. Bu zaman əmələ gələn böyük qövsü major qövs adlandırırlar. Major qövsün dərəcə ölçüsü 180 dərəcədən böyük, 360 dərəcədən kiçikdir. Əgər bu iki nöqtə çevrənin diametrinin uc nöqtələridirsə, əmələ gələn qövslər bərabərdir. Bu zaman hər iki qövs yarım çevrə olur. Yarım çevrənin dərəcə ölçüsü 180 dərəcəyə bərabərdir. Çevrənin dərəcə ölçüləri bərabər olan qövsləri konkurent qövslərdir. Bu yazılış belə səslənir. Əgər bucaq 1 konkurentdir bucaq 2 olarsa, onda F, G və H, C qövsləri konkurent qövslərdir. Əksi də doğrudur. Əgər F, G və H, C qövsləri konkurent olarsa, onda bucaq 1 və bucaq 2 konkurent bucaqlardır. Bir nümunəyə baxaq. Şəkildə verilənlərə əsasən qövslərin dərəcə ölçülərini tapın. Minor, major qövsləri və konkurent qövslərin adlarını yazın. BD diametrdir. Həlli, şəkildə verilənləri qeyd edək. Qövs AB bərabərdir 35 dərəcə. Qövs AF bərabərdir 90 dərəcə. Qövs DY bərabərdir 55 dərəcə. Qövs BY bərabərdir sual, qövs FD bərabərdir sual. BY qövsünü tapaq. BD diametr olduğundan alırıq ki, BYD qövsü yarım çevrədir. Yarım çevrənin dərəcə ölçüsü 180 dərəcə olduğunu bilirik. Bu xassədən istifadə edərək BY qövsünün dərəcə ölçüsünü tapaq. Qövs BY bərabərdir 180 dərəcə çıxılsın 55 dərəcə. Bərabərdir 125 dərəcə. Deməli, BY qövsünün dərəcə ölçüsü 125 dərəcədir. BYD həmçinin BFD qövsünün yarım çevrə olduğunu bilərək, FD qövsünün dərəcə ölçüsünü tapaq. Qövs FD bərabərdir 180 dərəcə çıxılsın, 35 dərəcə üstə gəl 90 dərəcə, bərabərdir 55 dərəcə. Deməli, FD qövsünün dərəcə ölçüsü 55 dərəcədir. Artıq çevrə üzərində verilmiş bütün qövslərin dərəcə ölçülərini bilirik. Bu dərəcə ölçülərə əsasən ən kiçik qövs 35 dərəcədir, yəni qövs AB bərabərdir 35 dərəcə, bu minor qövsdür. Ən böyük qövs 125 dərəcədir, yəni qövs BY bərabərdir 125 dərəcə, bu major qövsdür. Qövs FD və qövs DY bərabərdir 55 dərəcə, deməli, FD və DY qövsləri konkurent qövslərdir. Biz qövslərin dərəcə ölçülərini tapdıq. Bəs bu qövslərin uzunluğunu necə tapa bilərik? Mərkəzi bucaq tam bucağın hansı hissəsidirsə, uyğun qövsün uzunluğu da çevrə uzunluğunun həmin hissəsidir. 1 dərəcəli qövsün uzunluğu çevrə uzunluğunun 360-da 1 hissəsi olduğundan, M dərəcəli mərkəzi bucağa uyğun qövsün uzunluğu çevrə uzunluğunun M bölünsün 360 hissəsini təşkil edir. Yəni,
El bərabərdir M bölünsün 360 vurulsun 2 pi R. Burada M qövsün dərəcə ölçüsü, L qövsün uzunluğu, R çevrənin radiusudur. Qövsün uzunluğu uzunluq ölçü vahidləri ilə ifadə edilir. Bir nümunəyə baxaq. AB qövsünün uzunluğunu tapın. Pi təxminən bərabərdir 3. Həlli. Verilənləri qeyd edək. M bərabərdir 75 dərəcə, R bərabərdir 4 cm, Pi təxminən bərabərdir 3, L bərabərdir sual. Düsturda verilənləri yerinə yazaq. L bərabərdir 75 bölünsün 360 dərəcə, vurulsun 2, vurulsun 3, vurulsun 4, bərabərdir 5 cm. Aldıq ki, verilən çevrədə 75 dərəcəli qövsün uzunluğu 5 cm-dir. İndi isə gəlin, vətər anlayışını yada salaq. Vətərlə bağlı bir neçə teoremi öyrənək. Çevrəni kəsən düz xəttin çevrə daxilində qalan hissəsi uc nöqtələri ilə birlikdə vətər adlanır. Teorem 1. Çevrənin konkurent qövsləri gərən vətərləri konkurentdir. Qövs QR konkurentdir, qövs ST olarsa, QR konkurentdir ST. Tərs teorem 1. Çevrənin konkurent vətərlərinin gərdikləri qövslər konkurentdir. QR konkurentdir ST olarsa, qövs QR konkurentdir, qövs ST. Teorem 1-i ispat edək. Qövs QR konkurentdir ST olarsa, göstərək ki, QR konkurentdir ST. Qövs QR konkurentdir, qövs ST verilir. Konkurent qövslərə uyğun mərkəzi bucaqlar konkurent olduğundan bucaq QPR konkurentdir, bucaq SPT. Çevrənin radiusları olduğundan QP konkurentdir, RP konkurentdir, SP konkurentdir, TP. Tərəf bucaq tərəf əlamətinə görə 3 bucaq QPR konkurentdir, 3 bucaq SPT. Konkurent üçbucaqların uyğun tərəfləri olduğundan QR konkurentdir ST. Teorem ispat olundu. Teorem ispat olundu. Analoji qaydada tərs teoremi də ispat etmək olar. İndi isə gəlin vətərin orta perpendikulyarı haqqında teoremi verək. Teorem 2. Vətərə perpendikulyar olan diametr bu vətəri və uyğun qövsü yarıya bölür. CD perpendikulyar AB olarsa, AY konkurentdir YB və qövs AC konkurentdir qövs CB. Bir nümunəyə baxaq. Şəkildə verilənlərə görə MP vətərinin uzunluğunu tapaq. Əvvəlcə verilənləri hər birini yaza bilmək üçün LM və NP vətərlərinin kəsmə nöqtəsini T ilə işarə edək. İndi isə verilənləri yazaq. LT bərabərdir 6 cm, MT bərabərdir 4 cm, PN bərabərdir sual. Həlli, vətərin orta perpendikulyarı haqqında teoremə əsasən, vətərə perpendikulyar olan diametr bu vətəri yarıya bölür. Bu o deməkdir ki, PT parçasının uzunluğunu təyin etsək, teoremə əsasən PN vətərinin də uzunluğunu tapa bilərik. Bəs PT parçasının uzunluğunu necə tapa bilərik? Bunun üçün L və P nöqtələrini birləşdirən köməkçi xətt çəkirik. LP parçası gördüyünüz kimi radiusa bərabərdir. İndi isə gəlin radiusu təyin edək. Bildiyimiz kimi radius çevrənin mərkəzindən tərəfinə qədər olan ən qısa məsafədir. LM parçası da radius olduğundan LM bərabərdir 6 üstəgəl 4 bərabərdir 10 cm. Alırıq ki, LM bərabərdir 10 cm. Deməli, çevrənin radiusunun uzunluğu 10 cm-ə bərabərdir. Bucaq PTL düz bucaq olduğundan LTP üç bucağı düz bucaqlı üç bucaq olacaq. Bu zaman PT və LT katetlər, LP isə hipotenusdur. Pifaqor teoreminən istifadə edərək PT katetinin uzunluğunu təyin edək. PT bərabərdir kök altda LP kvadrat, çıxılsın LT kvadrat bərabərdir 8. PT bərabərdir 8 cm. Teorem 2-yə əsasən MP bərabərdir 2 PT bərabərdir
16 cm indi isə mərkəzdən bərabər məsafədə olan vətərlər haqqında teoremlə tanış olaq. Teorem 3. Çevrənin konkurent vətərləri mərkəzdən eyni məsafədədir. AB konkurentdir CD. OY perpendikulyardır AB. OF perpendikulyardır CD olarsa, OY konkurentdir OF. Ters teorem 3. Çevrənin mərkəzindən eyni məsafədə olan vətərlər konkurentdir. Bir məsələ həll edək. Mərkəzi S olan çevrədə LM bərabərdir x + 8 və MP bərabərdir 2x olarsa, çevrənin radiusunu tapın. Həlli verilir. Mərkəzi S olan çevrədə LM bərabərdir x + 8 və MP bərabərdir 2x. Çevrənin radiusu sual. Mərkəzdən bərabər məsafədə olan vətərlər haqqında ters teoremdə öyrəndik ki, çevrənin mərkəzindən eyni məsafədə olan vətərlər konkurentdir. Bu isə o deməkdir ki, LM bərabərdir NP. X = 8 bərabərdir 2X. X bərabərdir 8. Aldıq ki, LM bərabərdir 16. Vətərin orta perpendikulyarı haqqında teoremə əsasən, MQ bərabərdir 16 bölünsün 2 bərabərdir 8. Radiusu təyin etmək üçün köməkçi MS parçasını çəkək. MSQ üçbucağı düzbucaqlı üçbucaqdır. Deməli, MQ və SQ katetlər, MS isə hipotenuzdur. Pifaqor teoreminə əsasən, MS hipotenuzun uzunluğunu təyin edək. MS bərabərdir kök altda QS kvadrat üstə gəl MQ kvadrat bərabərdir kök altda 6 kvadrat üstə gəl 8 kvadrat bərabərdir 10. Aldıq ki, verilən şərtlər daxilində çevrənin radiusu 10-a bərabərdir. Beləliklə, bugünkü dərsimizdə çevrə, vətər, qövs anlayışlarını yada saldıq. Bu anlayışlarla bağlı bir neçə teorem öyrəndik. Teoremlərin tətbiqi ilə bir neçə tapşırığı yerinə yetirdik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.